Muhammed İsmail Dulabi özü Tehranlıdır, Tehran'da yaşayıp ariflerden olup, büyük ariflerden, ahlak ustadlarından olup. Qəbri də Qum şəhərindədir. 99 yaşında vəfat edib. Yəni elə də çoxdankı keçmiş deyil. 15-16 il olar bundan qabaq dünyasını dəyişib. 99 yaşında. Hacı İsmail Dulabi deyir ki, bir nəfər tanıyırdım mən. Bir nəfər tanıyırdım deyir, bazarda ticarətlə məşğul idi. Ticarət eləyirdi. Özdə elə bir zamanda, elə bir vaxtda ki, bazarın kəsalət vaxtı idi. Bazarın elə bir vaxtı idi ki, heç kim, belə deyək də öz dilim, bugünkü dillə desək, bir qəpik yiyəsi deyil idi. Yəni, heç kim alver eləyə bilmirdi. Kasıbçılıq o həddə idi ki, heç kim alver eləyə bilmirdi. Bazarda alıcı qüvvəsi yox idi. Elə satıcılar idi, ancaq əyləşmişdilər, bir-birlərinə baxırdılar. Belə bir vəziyyətdə, həmən tanıdığım bu şəxs ki, bazarda alver eləyirdi, bunu kim danışır? Hacı İsmail Dulabi. Tanıdığım həmən bu adam ki, bazarda alver eləyirdi, Allah bunun üçün başından tökürdü. Cəmaat bekar oturub bir-birlərlə söhbət eləyəndə bu vaxt tapa bilmirdi ki, bir qurtum su içsin müştəri əlindən. Belə bir vəziyyətdə idi. Bazarın kəsalət, kasıbçılıq vaxtında bunun bazarı çox yaxşı idi. Məni deyir, bir çox düşündürürdü, əxlaq ustadıdır da, belə şeylər onu düşündürməlidir. Çox düşündürür ki, görəsən bu insan hansı əməlin sahibidir? Özü tanıyıram da deyir, düzdür, daha nəslin kökün elə tanımıram, amma özün tanıyıram ki, bu elə müstəhəbbat əhli deyir, gecə dursun, ibadət eləsin, filan zikri desin, belə iş görsün, o müstəhəblə məşğul olsun, bilirəm ki, bu işlərdən uzaqdır. Bu işləri görən adam deyil, amma maraq da məni götürüb. Ki Allah hansı əməlinə görə bunu bu qədər belə əta eləyir, başından yağdırır. Bir günlərim xəlvətdədim bunu, axşam vaxtı, bazar yığışan vaxtı çəkdim bunu söhbətə. Ki örgənim görüm bunun əməllərində, zadında nə iş var ki Allah bunu bu qədər, lazım olar ki, məsələ deyərəm bunun üçün. Söhbət elədim deyir bundan, oradan sual verirəm, buradan sual verirəm. İbadətlərindən sual verdim, gördüm yox, buradan bir şey əlimə gəlmədi. Həyatından sual verdim, gördüm, yox, buradan bir şey əlimə gəlmədi. Oradan, hər bir tərəfdən, bazardan tutmuş, hər şeydən soruşdum, gəldim, çıxdım valideynlərinə. Dedim, qardaş, sən valideynlərin sağdır? Dedi, anam sağdır. Atam çoxdan rəhmətə gedib. Lap deyir, 20 il olar. 20 il bundan qabaq atam rəhmətə gedib. Başladım anası ilə özü arasında olan münasibətlərdən söhbət eləmə. Gördüm, yox, burada da elə bir şey əlimə gəlmədi. Elə adi qaydada, gündəlik cəmaat necə bu da elə? Damı xüsusi bir anasına qulluq eləsin, nə bilim, ayağın desin ki, hər axşam ayağın yuram, nə bilim, belə eləyirəm, gördüm, yox, bunlar yoxdur. Qayıtdım atasına, rəhmətli atasına. Dedim, atın qəbrini ziyarət eləyirsənmi? Atın qəbrini gedirsənmi ziyarət eləmək? Dedi, ağacan, atam 20 ildir rəhmətə gedib. Rəhmətə gedən gündən ta bu günə kimi ki 20 il keçib, ən azından hər ay bir dəfə, hər ay bir dəfə özüm proqram var özümün, mütləq atamın qəbrini gedirəm, ziyarət eləyirəm, ən azı bir dəfə gedirəm, ziyarət eləyirəm. Quran oxuyuram, onun üçün tapşırıram, Fatihə oxuyuram, onun üçün tapşırıram. Dualar eləyirəm atam üçün, onun günahlarının bağışlanması üçün çoxlu dualar eləyirəm, silirəm, təmizləyirəm, su səpirəm, yuram, çiçək kimi eləyirəm oraları. Haradasa deyir, bir saatdan, iki saatda yaxın çəkir mənim deyir atamın qəbrini ziyarət eləməyə. Ayda bir dəfə bu işi görürəm. Baxın, çox uzaqda deyirik qəbrsanlıqdan. Bir baxın, görün, bizim bax bu yaxında yerləşən qəbrsanlığa girmək mümkün deyir kol-kol sərindən. Elə insanlar var ki, mən 5 ildir sizin yanınızdayım da, heç olmasa mən də, heç olmasa getməsəm, gündə bir dəfə, lab uzağa 2 gündən bir girirəm o qəbrsanlıq əhlinə, ziyarət eləyib çıxıram, baxıram. Elə qəbirlər var ki, mümkün deyil yanından keçməyə. Məlumdur ki, bunun ziyələri heç 4-5 ildir gəlmir bura. Bir otun təmizləsin, hər kəs öz qəbrini təmizləsə, ora Gülüstan olar. Demirəm, bir nəfər düşünün, bütün qəbrsanlığı təmizləsin. Hərə öz qəbrini təmizləsə, ora Gülüstan olar. Sözüm onda yox. Deyir, mənim proqramım budur. Ayda bir dəfə gedirəm, atamı ziyarət edirəm, dua oxuyuram, Quran oxuyub taşırıram, Fatihə oxuyub tapşıram, axırda da yuram, silirəm, otun, alağın tərtəmiz edib çıxıram. Yenə başladım oradan buradan sual verməyə, görüm nə tapıram bundan başqa, gördüm yox, başqa heç nə yoxdur elə bunun. Elə bunun həyatında nə gözəl, hansı gözəl əməli varsa elə bir dənə budur. Bir dənə budur. İstədim deyir buna deyəm ki, Hacı İsmail Dulabi deyir, istədim buna deyəm ki,
Ağacan, sən gör hələ ayda bir dəfə gedirsən. Gör indi sən bunu həftədə bir dəfə atın ziyarətinə geçsən. Allah sənin üçün nələr eləyər, hansı qapılar açar. Amma deyir, qorxdum deməyə, demədim. Bunu ustad şagirdlərinə danışır. Şagirdlər sual verir ki, ağa, niyə demədin, burada nə qorxulu şey var? Deyir, qorxdum həftədə bir dəfə gedər, artıq başa düşər ki, Allah bunun üçün başından yağır bu işinə görədir. Başlayar həftədə bir dəfə getməyə, Allah o qədər onun başından tökər ki, bu çoxluqdan yolun azar. Çoxluqdan yolun azar. Demədim, deyir buna. Həqiqətən də belədir, baxın, valideynin duasını qazanmaq lazımdır. Valideynin duasını qazanmaqla. Kimlərin ki valideynləri sağdılar, bu fürsətdən mütləq istifadə eləsinlər. Valideynin dilindən dua qazansınlar. Kimlərin ki valideynləri rəhmətə gedib, deməsinlər ki, əşi 60 il bundan qabaq mənim valideynim rəhmətə gedib. Mənim özümün 80 yaşım var, 90 yaşım var, 70 yaşım var, 60 yaşım var. Valideynim də 50-60 il bundan rəhmətə gedib, yox deməyin belə. Keçən həftə yaduza gəlir bir söz dedim. Dedim, insan eləyə bilər ki, valideyni bərzəxtdə onun üçün dua eləsin. Bərzəxtdə ola-ola evladı üçün dua eləsin. Həmən bax bu məsələdir. Ziyarətinə getməklə, ona Quran oxumaqla, onun günahlarının bağışlanması üçün dualar eləməklə, onun üçün Fatihə oxumaqla, qəbrini silib təmizləməklə, bu şeylərlə İnsan qazan, çünki onların əli üzülü baxı bu dünyadan. İnsanın əməl dəftəri ki, dünyasını dəyişdi, bağlanır. Bir-iki məsələ var ki, onu inan əməl dəftərin açıq saxlayır, biri salih evladdır. Özündən sonra salih evlad qoyarsa və o evlad bunun üçün dualar eləyərsə, gözəl əməllər eləyərsə, xeyrxalq işlər görərsə, o valideynə də yazılır və onun əlindən tutur orada. Və onlar ki, görür ki, onun əlindən tutur, artıq onun üçün orada ağır daxı vəziyyət. Başlayır evladı üçün o ruh ona dua eləməyə, bərzəx aləmindən.